Ve Fransa'nın mətbuat orqanları elçibə ilə çəkiliş aparıb müsahibə alırdılar. Çəkiliş bitdikdən sonra İngiliz yazarın gözü bəyin otağındakı aypara və ulduzların fonundakı bozqurt şəklinə tuşlanmışdı. Bir az sonra o bəyə sual vererek bunun nə olduğunu soruşdu. Bəy dedi ki, bozqurtdur, Türk millətinin totemidir. İngiliz yazar bir az düşündükdən sonra ədəblə suala görə əvvəlcədən üzr istəyərək, "Bəs nə üçün siz millətinizə belə bir vəhşi və yırtıcı heyvanı totem seçmişsiniz?" dedi. Elçi bəy də ədəblə əvvəlcədən verəcəyi cavaba görə üzr istəyərək dedi, "İngiltərənin simvolu olan aslan heyvanların şahı sayılır, deyilmi? Ancaq bu şah dediğiniz heyvan 3 kilogram sözüse görə sirkdə yanan halqalardan sağa sola tullanır. Bozqurt dediğiniz yırtıcı vəhşi heç zaman təlimə gəlməz. O öz azadlığını və qururunu heç nəyə dəyişməz. Onu zəncirləsən belə, qəfəsə atsan belə ya kədərdən ölər, ya da ki qəfəsi zənciri gəmirər gedər. Onu məhv etmək, öldürmək olar. Amma tabi etmək, sındırmaq olmaz."